müstəqil, peşəkar həyata başvurmaq çətin olduğu qədər də maraqlı və həyəcanlıdır. Azərbaycan Dövlət İqtisad Universiteti Bakı Kristal Zalda məzun gününü qeyd etdi. Bakalavr və magistrlarla bərabər ümumilikdə 4122 gənc məzun oldu. Tədbirdə 17 tələbəyə ikili Avropa diplomları təqdim edildi. Biz 4000-dən yuxarı bu gün məzunla vidalaşırıq və biz qürur hissi keçiririk ki, ölkəmizin gələcəyinə layiqli tövbə verə biləcək mütəxəssislər və vətəndaşlar yetişdirdik. Ədalət müəllim, ikili diplomlar haqqında biz sizə qısa məlumat edəcəyik. Hazırda bizim universitetimiz Avropanın 4 nüfuzlu universiteti ilə ikili diplom proqramı həyata keçirir. Bugün bizim məzunlarımız Fransanın Montpellier və eləcə də İsveçrənin Yubis Universitetinin də diplomlarını aldılar. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50, 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60, 61, 62, 63, 64, 65, 66, 67, 68, 69, 70, 71, 72, 73, 74, 75, 76, 77, 78, 79, 80, 81, 82, 83, 84, 85, 86, 87, 88, 89, 90, 91, 92, 93, 94, 95, 96, 97, 98, 99, 100, 101, 102, 103, 104, 105, 106, 107, 108, 109, 110, 111, 112, 113, 114, 115, 116, 117, 118, 119, 120,